Unit 11 3, 11-ci sinif, 3-cü bölmə. Həmişə kimi yenə definitionlərə baxırıq. Convey çatdırmaq, bildirməkdir. In the context of an instance, feelings or thoughts during conversation, söhbət zamanı başqalarının fikirlərini, düşüncələrini başa düşməkdir. In the context of experience, feelings, thoughts or information to other people başqalarına fikir bildirmək, məlumat çatdırmaq düzgün variant B variantıdır. İkinci sonda grasp, burada grasp anlamaq, mənasını tutmaqdır. Understand something special something difficult. Çatın nə isə, xüsusilə başa düşmək, nə isə çətin bir şeyi başa düşmək A variantı düzdür, mənasını tutmaqdır. Çünki B variantında isə deyilir çətin nə isə, xüsusilə çətin nə isə tələffüz etməkdir, yanlış da variantı düzsə. Misunderstanding isə ın, anlaşılmazlıqdır. An occasion when someone doesn't understand something correctly. Kiminsə bir şeyi düzgün başa düşmədiyi bir vəziyyətdir, anlaşılmazlıq, düzgün variantımız deməli A variantıdır. Occasion burada ıı, vəziyyət kədər be on the occasion uh, when people get all the message right. Burada isə düzgün deyir. Əldə etdiyim insanların bir vəziyyət, nə isə bütün mesajları, yenə yəni bütün nə şeyləri düzgün ə, aldığı bir vəziyyət. Dörddə isə canvas söhbət etməkdir. Have a joint project with someone ortaq layihəsi olmaq deməkdir. B variantında isə have a conversation uh, with someone, kimnəsə söhbət etmək düzgün variantımız B variantdadır. Conversation söhbət etməkdir. In person şaxsən də burada B variantıdır. Involving someone's physical persons razı bizə communication by phone, email etc. kimnəsə telefonla e maildan daha yaxşıdır olar ki e, fiziki görünüşünə cəlb edəsən, vizki görünüşünə görə cəlb edəsən, düzgün variantımız B variantı. At the expense of something idiomdur bu. Birini digərinin ziyanına bahasına. Düzgün variant burda B-ni götürəcək. If you do one uh, thing at the expense of another uh, doing the first harms uh, the second bir şeyi başkasının hesabına ə, et, edirsənsə, deməli birincini edirsən, amma ikincisini ziyan vurursan. Yəni birini, birinin birinin digərinin ziyanı bahasına deməkdir bu. Düzgün variantımız B variantıdır. Non verbals-ə qeyri-sifahi deməkdir. In A variantında not using words or speech sözləri istifadə etməkdən A variantı doğrudur. B variantında isə deyir, bədən dilindən istifadə etmədən A variantı doğrudur burada. Baxırıq 8-ci suala. Facial expression-sə üz ifadələridir. A variantında expression made with the help of the movement of the mask muscles on the face burada deyir ki, üz əzələlərinin hərəkətlərinin köməyi ilə edilən ifadədir bu. A variantı doğrudur məpey verirəndə deyir ki Bu əl barmaqlarının hərəkətlərin köməyi ilə edilir. Yanlışdır. Digər səhifədəki sözlərə baxaq. Burada səhifə kitabda 56-da sözlər var. Onlara baxaqcıncə distort təhrif etmək deməkdir. The change on uh, or affect something especially in a way that makes it worse. Uh, bu təhrif etməkdir, yəni dəyişdirmək. Yəni dəyişdirmək kimi, ə, daha doğrusu ə, təsir etmək, ə, dəyişdirmək bir şeyi, yəni onu pisləşdirən formada dəyişdirməkdir. Təhrif etməyin mənası o deməkdir. Sonra kitap sayfasında 60. Sayfa altmışta da yeni sözler var. Bunu kitabla getirəm ki, ötürmeyeyim. Herhalde hmm, çalışıram ki, ötürmeyeyim sözleri. <laughs> Nerve no racking nədir? Nerve no racking hmm, sinir pozuntusudur. Causing great anxiety or stress isə, yəni bunun definitioni böyük narazılığa yaxud da stressə səbəb olan deməkdir. breaking reserved people isə ə, ehtiyatlı insanlar deyir. Don't often talk about or show their feelings or thoughts. Ehtiyatlı insanlar tez-tez söhbət etməz düşüncələrini və ya hisslərini göstərmirlər. drained vary tired ə, tükənmiş, çox yorğun deməkdir. Drain, reduce azaltmaq demək mənasındadır azaltmaq mənasındadır. Burada 2 dənə də söz var. Recharge your batteries. Uh, batteries. Planeta to, to get your energy back. Yəni enerji geri qaytarmaq üçün istirahət edin. Chit chat is a um, informal conversation about matters that are not important. Geyri rəsmi söhbətlərdə vacib olmayan məsəllər haqqındadır. Çiçat, yəni ultimate, vacib olmayan bir e, məsəllələr haqqında söhbətdir bu, qeyri-rəsmi söhbətdir. Çəkidmirəmsə sözlər bu qədər olmalıdır. Üçüncü nöqtədə